Salamlar, YouTube kanalıma hoş gəlmisiniz. Artıq növbəti 3-cü videomdan qarşınızdayam. Bu videoda da kiçik bir alış-verişimiz var. Sephora'dan belə bir alış-verişimiz var. Onu sizlərə təqdim edəcəm. Bərabər açacaq, baxacaq, görək içində nələr var. İyi, həmin o məhsullarla da çalışacağım. Sizinlə bərabər onları test eləyək. Baxaq, görək necədir, nəyi bəyənirik, nəyi bəyənmirik. İndi gəlin, elə onlardan danışmışkən, elə onları da sizlərə təqdim edeyim. Birinci, elə Nars'ın belə bir bazası var. İçərisində 35 günəş qorunma faktoru var. İndi bilirsiniz, yaydır. Günəşdən qorunmaq üçün kimlərin üzündə çil var, onların atmaması üçün və yaxud da çillərin üzə düşməməsi üçün mütləq günəş qoruyucudan istifadə eləyin. Kakraz elə bunun içərisində 35 günəş qorunma faktoru var. Nəmləndiricinizi vurub, elə üstündən də bazanı vursaq, makyaj etdiyiniz zaman üzünüzü günəşdən yeniyəcək, qoruyacaq. Qablaşdırılması belədir. Baxaq görə necə bir şeydir. Oranj tonunda belə bir rəngi var. Bilmirəm kameradan görə bilirsiniz yoxsa yox. Qoxusu yoxdur. Qəşəng parıldadır dərini amma. Çox gözəl parıltısı var. Burada içərisində yazılıb 35 günəş qorunma faktoru enerji verir, canlandırır. Yağsız makyaj bazı, qorunma filtresi 35. Cansız cildi anında canlılıq verir, makyaj üzünüzdə çox saxlayır. Növbəti Guerlain'in Meteoritis bazıdır belə. Bunu çox bəyəndim, çox maraqlı bir bazadır. Göstərim bunu sizə. İçində yumru-yumru belə partiküllər var, yumru top kimi, roz vrəyində. Buna da gəlin baxaq. Bu da serum şəklindədir. Serum bilirsiniz də, dəriyə anında hopur, nəmləndirir. Dəriyəni tez onu özünə çəkir. Bunun da qoxusu çox deyil. Çox belə adamı yormayacaq qoxusu var. Bu da belə parıldadır, parlaqlıq verir. Öncədən istifadə eləmişəm bu Huda Beauty-nin bazasını. Bu da bazadır. Nəmləndirici bir bazadır. Bu da serum şəkillidir. Belə sıvı formasında. Sonra Nars'ın Climax yazılıb belə bir tuşudur. Bu da volüm verir gözə. Görək, yoxlayaraq elə onu çəkək, baxarıq. Deyir, volüm verir. Sonra Huda Beauty-nin Glowish Soft Radiance bronzingi var belə. 2 dənə bundan. Biri 02 medium, biri 03 tan light rəngidir. İndi onu da baxacaq. Bir də son vaxtlar çox məşhur olmuş Milk Makeup-ın belə bir tuşunu almışıq. Bunu da test edib baxaraq görək bu nə edir, nə yazılıb. High volume, bu da yəni volume verir deyir. Onu da yoxlayarıq. Gəlin indi isə keçək makyaj eləməyə. Həmişəki kimi bilirsiniz bunu göstərmişəm sizlərə dəfələrlə. Makyaj etmədən öncə gözünüzün üstünə mütləq və mütləq ten bazası vurmalısınız göz üçün. Bunu bu dəfə əlimlə vuracağım. Yayım gözümün üstünə. Sizlər necəsiz, nə edirsiniz? Mən də çalışıram yaxşı olmağa. Qaça-qaçda, qova-qovdayam. Bir tərəfdən sizlərə videolar çəkirəm. Bir tərəfdən işə gəlirəm, gedirəm, makyajlar edirəm. Guerlain'in bazasını istifadə edək. Nəsə bu marağımı daha çox çəkdi. Bunu istifadə edək. Baxın, belə serum şəklindədir. Serumu elə tökdüm ki, əlin üstündə rey forması aldı. Görək necədir ilk olaraq. Yenə də deyirəm, qoxusuzdur, heç bir qoxusu yoxdur, çox zəif var. Çox gözəl yayılır dəriyə. Göz makyajı olaraq istəyirəm, çox ağır makyaj istəmirəm əslində. MAC-ın kofe karandaşı, bunu bilirsiniz ki, çox sevirəm. Ondan istifadə edəcəyik. Güzgünü qoyum qarşıma. Əslində istəyirəm nə eləmək? Liner çəkmək. Liner tipli daha doğrusu bir şey. Çəkib, onu yayıb, üstünə çeynlə otuzdurub, qəşən bir maraqlı bir şey eləmək. Bu karandaşı liner kimi çəkib gözümə, liner kimi bir şey eləmək istəyirəm. Belə bir xırda çeyn fırçasından bunu liner kimi dağıtmaq istəyirəm gözümdə. Tam qabağa da gəlmək istəmirəm. Yarıda belə bir baxmaq istəyirəm.
Ve bu hissesini ne yemek istiyorum? Uzatmak istiyorum tabii ki. Karandaşla liner eləmək ümumiyyətlə mənim çox xoşuma gəlir. Gördünüz də necə çəkdim. Karandaşı öncə kipriyin bu sonluq tərəfinə çəkirəm. Sonra belə bir xırda tin fırçasından, tin fırçası, yəni bunu kipriyin diblərinə falan eləyirəm. Ondan götürüb həmin karandaşı çox rahatlıqla, amma bu dəfə mütləq bazadan sonra uca tin vurmursunuz. Çünki ora kremli olanda karandaş daha yaxşı yayılır. Vurub karandaşı buradan, onu belə liner tipli, bax, belə bir şey. Liner tipli deyəndə, yəni liner kimi belə çıxardırsınız ucunu. Olur, liner bax belə. İndi keçək tenimizə. Ten üçün isə palet olaraq seçdim Anastasiyanın Subculture adlı belə bir ten paleti var. Baxın, çox gözəl rəngləri də var. Kameradan görə bilirsiniz, ümid varam ki. Buradan birinci açıq rəng var. Həmin bu açıq rəngi götürəcəyik. Çəkəcəyik gözümüzün qapaq hissəsinə, üst hissəsinə. Bir də ki, bu Anastasiyanın ten palet, düzdür, çox ten paletlərində bu şeylər baş verir. Bunda çox, yəni, olur, yəni bu tozlanma. Yəni teni götürürsən elə nə qədərsə elə boş-boşuna havada baxın, uçuşur. Onu çəkək belə göz qapağımıza. Ondan sonra burada karışımı belə bir rəng var. Onu götürəcəm biraz. Gözümün sonluq hissəsinə əlavə eləyirəm. Baxın, bura. Rəngin amma çox gözəl verir, ha. İndi bunu yayacaq. Gözümüzün sonluğuna eləyib, baxın. Bu şəkildə belə yayacaq. Bu arada kanalıma abunə olmağı, like eləməyi unutmayın. Gözlər bitdi. İndi keçək üz makyajına. Üz makyajı olaraq bazanı vurduq. Bir də bazadan öncə sizlər istəsəz nəmləndirici krem də vura bilərsiniz. Sonra üstünə baza vura bilərsiniz. Mən təkcə baza indi hal-hazırda vurdum üzümə, bilirsiniz. Tonal krem olaraq Narsin tonal kremindən istifadə eləyəcəm. Bu mənim rəngimə biraz tünd olduğu üçün Fenty Beauty ilə onu qarışdıracağım. Baxaq görək necə dərimə uyğun bir rəng alındırım. Iconic'in yenə də fırçasından istifadə eləyəcəm. Çox krem kimi istəmirəm olsun. Gözaltı concealer olaraq da istəyirəm Nars'ın eyni seriyadan gələk. Çox xanımlar concealer'dan istifadə eləmir. Elə tonalyonu gözaltına da keçir, gedir. Yəni, meçə concealer'dan istifadə eləmirlər. Concealer önəmlidir. Concealer gözaltı üçün xüsusi üretilmiş bir məhsuldur. Tonal kremlər isə gözaltına çox ağırdır. Ona görə çalışın, concealer istifadə eləyin. Bu dəfə kontur olaraq pudradan deyil, yəni pudra formasında deyil, krem formasında istifadə edəcəm. Anastasiyanın belə iki dənə məndə krem konturu var. Biri sarı tonlardadır, biri isə sarı alt tonludur. İkisini qarışdırıb vuracağım üzümə. Biraz bundan bura, biraz bundan bura. Biraz da bundan, biraz da bundan qatışdırım. İndi bunu belə sərt bir yağ ilə az öncə tonalini vurduğumuz fırça ilə dəriyə yer edəcəm. Krem konturumuzu da çəkdikdən sonra bilirsiniz, concealer'ı gözümüzə çəkdik, amma pudra vurmadıq. Mütləq concealer'dan sonra çalışın, gözünüzün altına narın bir pudradan keçəsiz. Mən bunun üçün Huda Beauty'nin setting powder'ından istifadə edəcəm. Rəng olaraq isə pound cake rəngidir. Bunu gözünüzün altına vuracağım ki, dediyim kimi, concealer gözümün altında yığılmasın. Çox az, biraz götürürəm. Concealer vurduğum nahiyyəyə çəkirəm ki, gün boyu orada concealer yığılmasın. Yeni aldığımız məhsulların içində Glowish by Huda Beauty-nin belə bir bronzingi var. Soft Radiance bronzing powder-ı. Onu istəyirəm çəkmək. Gəlin, açıq rəngi çəkim özümə. Baxın, belə bir qablaşdırılması var. Onu da bronzer fırçamızdan götürək. Belə bir yüngül şəkildə. Çox ağır deyil. İstəyirəm sanki günəşdən yanmış bir effekt olsun. Çox gözəl yayılır dəriyə və yüngüldür. Çox xoşuma gəldi. Hətta bundan biraz gözümün üstünə də keçmək istəyirəm. Çox gözəldir.
Çok güzel bronzerdı. Yayda mütləq istifadə olunası bir bronzdur. 02 medium rəngini istifadə elədim mən. İndi gəlin qaşımı biraz rəngliyim. Bilirsiniz də mən qaşı tünd xoşlamıram. Ona görə oradan buradan biraz seyrək bölgələri dolduruyorum. Yüksəm. Eləyirlər belə xətt qaş. Heç xoşuma gəlmir. Heç. Bu da MAC-ın karandaşıdır. Velux Brow Liner taub rəngi. Karandaşı da çəkdik. Qaş sabitləmək üçün Anastasiyanın belə bir qaş sabitləyici geli var. Onu istifadə edəcəm. Formada qalmaq üçün bilirsiniz bunu. İndi üzümüzdən solğunluğu aradan qaldırmaq üçün rəng verək biraz üzümüzə. Onun üçün də Colourpop-un Rumyanasından istifadə edəcəm. Colourpop-un da qiyməti çox münasibdir. Keyfiyyəti də çox yaxşıdır. Ən azından istifadə elədiyim əlimdə olan Colourpop-un məhsullarından bilirəm. Kipriyi var məndə Colourpop-un. Razıyam ondan. Tinləri var razıyam. Pomadası var razıyam. İndi MAC-ın yeni il kolleksiyasında çıxarmış olduğu belə bir highlighterdan istifadə edəcəm. Burada ikisi Rumyana, ikisi highlighterdır. Altdakıları qarışdıracağım. Highlighterları biraz ağdan, biraz roz rəngdən vuracağım. Limit edition-dır bu. Ancaq yeni ilə özəl olaraq çıxartmışdı bunu, yadıma gəlir ki. İndi isə keçək tuş qisminə. Tuş olaraq isə az öncə sizə göstərdiyim yeni aldığımız Sephora paketindən çıxan Milk, bir də Nars'ın məndə tuşu var. Yəni almışıq bunları. Gəlin sağ tərəfə Milk'ı çəkək, sol tərəfə isə Nars'ı çəkək. Həm də test eləmiş olaraq baxaq görək hansı necə effekt verir. Amma üstə yazıldığına görə hər ikisi volum verməlidir. Gəlin istəyirsiniz birinci gözümüzü kipri qıvırıcı ilə qıvıraq, sonra tuşumuzu çəkək. Sağa Milk'ı çəkək gəlin, görək necə volum verir. Fırçası belə topuş fırçadır, mənim kimi topuşdur. Milk'ın, kısaca, məndə heç bir məhsulu yoxdur. İlk budur. Sizlər necə istifadə eləmişsiniz Milk'ın məhsullarından? Xarici bloggerlarda çox görürəm düzü. Övə-övə istifadə edirlər, amma mən istifadə eləməmişdim heç. Aa, superdir. Çox qəşəngdir. Elə bir kiprik qoymasan, təbii kiprik. Əla, baxın. Yaxına gəlin, belə baxın. Əladır. Çox bəyəndim. İndi Nars'ı test edək. Görək necədir, Nars neyin necədir. Bu da dediyim ki, məmçini volum verir. Onun fırçası daha çox tikanlıdır. Amma xırda tikanlar. Bu da uzadır. Çəkə-çəkə baxıram. Amma burada bilinir ki, tuş vurmasan təbii uzunluq deyil. Milk daha təbii uzunluq verir, amma Nars isə biraz daha doldurub uzunluq verir. Milk'ı nəsə daha çox sevdim. Milk daha xoşuma gəldi. Nars da yaxşıdır, amma Milk ondan daha yaxşı oldu. Mən elə gəlir. Pomada olaraq isə nə vuraq? Bu qəşəy rəngdir. Gold Rose'un 501 karandaşını vuracağım. Too Faced'in belə rozovi tonlarında bleskini vurum. Dodağımıza vuraq. Çox qəşən bleskdir. Heç yapış-yapış deyil. Biraz gəlin Rumyanamızı artıraq. Son olaraq da Huda Beauty'nin makyaj sabitləmə spreyini vuracaq üzümüzə. Bu qədər. Bu qədər. Belə bir makyaj alındı. Videomu bəyəndinizsə bəyənmək tuşunu basmağı, koment yazmağı, kanala da abunə olmağı unutmayın. Bugünkü videonun da sonuna gəldik. Sağ olun.